hər gün sizə vətən müharibəsində qəhrəmanlıq göstərən iqidlərimiz barədə məlumatlar təqdim edirik. Elə onlardan biri haqqında da istəyərdik ki, indi məlumatı təqdim edək və komandamızın üzvü Pərviz qəhrəmanımız Elməddin Cəfərov barədə sujet hazırlayıb, gəlin birlikdə izləyək. Dedi, qalib gələcək. Qismət elə gətirdi ki, qalib gələ bilmədi. Bax, nə olur olsun, zəfər bizimdir. İndi bütün Azərbaycan fəxr edir. Bütün Azərbaycanın qürurla andığı minlərlə şəhidimizdən biri də şəhid başgizir Elməddin Cəfərovdur. Elməddin Cəfərov 1987-ci il sentyabrın 21-də Xızının Şurabad qəsəbəsində dünyaya gəlib. Uşaqlıq illərindən Azərbaycan tarixinin qanlı səhifələrinə şahid olan Elməddinin qəlbində böyük vətən sevgisi yaranır. Nəticədə o, 2-ci Qarabağ müharibəsinin iştirakçısına çevrilir. Evdə hamımız 90-cı il hadisələrini çox pis xatırlayırdıq, ağlayırdıq və bu hadisələr bizə çox pis gəlirdi. Belə körpə idi də, 3 yaşı var idi, gəldi, dedi, ana ağlama, dedim, sual verdi ki, niyə ağlayırsan, dedim, bəs belə də bizim millətimizi qırıblar, bizim ordumuzu qırıblar. Qatib belə deyir, ana narahat olma. Biz böyüyəndə o bizi öldürənlərin qisasını biz onlardan alacaq. Elməddinin bir müəlliməsi kimi danışacağım. Bəli, Elməddin gözümün qabağında böyüdü. Elməddin uşaqlıqdan, deyərdim, körpəlikdən seçilirdi başqa yoldaşlarımla. Çox sadə idi, çox təvəzzökar, zəhmətkeş bir uşaq idi. Atam böyük vətən müharibəsi veteran idi. Həmişə babasına deyirdi ki, baba, siz başqa torpaqlar uğrunda, vətən deyib başqa torpaqlar uğrunda döyüşürdünüz. Amma bizim deyirdi, qismətimizə elə yazılıb ki, biz Ali Baş Komandanın əmrini gözləyirik. Elməddin uşaqlıq xatirələri məndə çox, indi baxıram, əvvəl çox şirin xatirələr var idi. Amma indi Elməddin o xatirələrini mən fikirləşəndə həmişə deyirəm ki, bu uşaq elə bir ki, uşaqlığından bilirmiş ki, bunun taleyi nəsə başqa cürədir. Və o vətən sevgisini, ana sevgisini, həmişə deyirdi ki, ananı sevməyən, bacını sevməyən mənə elə gəlir ki, heç kimi sevməyəcək. Elməddin Şurabad qəsəbəsi Məmməd Arif Dadaşzadə adına tam orta məktəbi bitirdikdən sonra hərbi xidmətə yollanır. Daha sonra isə hərbiçi olmaq qərarına gəlir. O, uşaqlıqdan həvəs göstərdiyi hərb sənətinə yiyələnir. Bir gün gördüm, gəldi ki, nəsə bir qarşısına məqsəd qoyub ki, yatan mən hərbiyə getmək istəyirəm. Dedim, bana gedirsən, uğurlar, yaxşı yol, lab yaxşı edirsən. O gündən də başladı, 99-cu il idi, getdi, dədə. Müşrik qəsəbəsində 3 dəfə deyilən ad var idi orada. Qara heybət. Getdi orada oxudu, hərbdadı, gizirliyi, əzəq rəisliyini oxudu orada. Elməddin sentyabrın 21-i 33 yaşını qeyd edir. Sentyabrın 26-sında isə oğlunun 5 yaşı tamam olur. Qəhrəman hərbiçi övladının ad gününü qeyd etdikdən sonra döyüşlərə yollanır. Sentyabrın 26-sı oğlunun ad günü idi. Oğlunun ad günü idi, oğlunun ad gününə yığışdı, burada oturdu. Tortu tez kəsirdi, dedi ki, heç vaxt şəkil çəkdirmirdi, dayanmırdı orada. Dedim, gəl şəkil çəkdir də, nə olar? Dedi, yaxşı şəkil çəkdirirəm, amma başdaşıma vurarsız. Zəng gəldi, durdu ki, dur paltarlarımı yığ, mən gedirəm. Gecə saat 4 idi, gedirdilər. Uyandım, paltarlarımı yığdım. Dedi, gedirəm, amma bilirəm, nəsə narahat. Amma tapışırdı ki, bax, nə olur olsun, möhkəmdə. Səhər saat 5-də durdu, getdi. Durub gedib, heç mənə də uyatmadı, görüşmədi mənə. Dedi, qalib gələcək. Qismət elə gətirdi ki, qalib gələ bilmədi. Füzuli istiqamətində ağır döyüşlərdə iştirak edən Elməddin elə müharibə vaxtı baş gizir rütbəsini alır. Elməddin vətən müharibəsində misilsiz şücaət göstərərək, yaralı döyüş yoldaşlarını kilometrlərlə məsafədə çiynində tibb məntəqəsinə daşıyır.
Hərbiçimiz döyüşlər gedən müddət ərzində ailəsi ilə əlaqə saxlamağa çalışır. O hər gün harada olsaydı zəng eləyirdi, evə bir məlumatlandırmalı idi. Və cəbhəyə gedən gününə qədər o elə bir uşaq idi. Cəbhəyə gedəndən sonra mənə qəribə gəldi ki, o qədər vətən həsrətli, vətən sevdalı bir övlad idi ki, o hərbi xidmətdə xidmət elədiyi hətta hərbi hissəni də o bizə demək istəmirdi. Müharibə gedəndən sonra ayın 7-sinə kimi zəng elədi. 7-sinə kimi hər gün demək olar ki, zəng eləyirdi. 7-sindən sonra zəng kəsildi. Həmin günü zəng eləyəndə mən nədənsə çevrildim, saata baxdım. Bilmirəm, o bəlkə də ana ürəyinin öz hissi idi mi? Nə idisə mən çevrildim, saata baxdım ki, 8-ə qalıb 25 dəqiqə. 8-ə qalıb 25 dəqiqə, mən harca bir 5-6 dəqiqə dalmışdım. Amma mən onu indi də o mənə, yenə də bax, onda da soruşduq ki, ay Elməddin, vəziyyət necədir? Dana, narahat olmayın, hər şey əladır. Zəng eləyəndə elə danışırdı ki, deyirdilər ki, Elməddin bizə elə təskinlik verir ki, elə bil müharibədə bizik, döyüşdə arxayın yerdə olan odur, döyüşdə bizik. Birinci zəng eləyəndə dedi ki, hətta yoxdur. Cəbrailə də almışıq, onu qeyd edirik. Sonra da zəng eləyəndə, axırda zəngini eləyəndə Füzulidən zəng elədi. Dedi ki, Füzulidəyik, yağış yağırıb, islanmışıb, təmiz su içindəyik. Ayın 3-üydü zəng elədi. Danışdım, gördüm bir sözü, neçə dəfə deyirəm buna. Sonra eşidir də, deyirəm, ayın məddi, nə olur? Dedi, heç nə. Deyim, amma evdə demə. Dedim, yaxşı dey. Dedi, biz mühasirəyə düşmüşdük, ondan sonra səs gəldi. Top, bilmirəm, top partlamışdı yanında, ya nə olmuşdu? Dedi, qulağımdan qan gəlir. Bir qulağım eşidir. Ağladım, dedim ki, bəs get də, həkimə göstər, qospitala get. Dedi, yox, burada həm elə ağır yaralanır, heç kim özünü geri çəkilməyə deyə bilmir də, mən nətər deyim ki, mənim qulağımdan qan gəlir, mən geri çəkilim. Mən bunu eləmərəm, döyüş yoldaşlarımı tək qoymuram. Axırıncı dəfə ayın 7-si zəng eləyəndə mən bacım cildəydim. Dedi, mikrofona qoy, hamı ilə danışım. Mikrofona qoydum, orada hamı ilə danışdı. Danışdığımız yerdə səslər gəlirdi. Dedim, ona səs dərdi. Dedi, elə bilirsən ki, burada biz rahat oturmuşuq. Dedim, ona rahat olma. Dedim, yaxşı. Ayın 8-i zəng elədim. Çağırdı, çağırdı, açmadı. Ondan sonra heç zəng çatmadı. Neçə gün biz o zəngləri gözlədik. Zəng çatmayandan sonra istər-istəməz ana ürəkdi, ailə ürəkdi, ata ürəkdi, narahat olduq. Və bundan biz başqa yerlərlə əlaqə saxlamağa başladıq. Hara zəng eləyirdik, deyirdilər, hər şey qaydasındadır, ön xəttədir, döyüşür. Elməddinin iştirak etdiyi qrup döyüşlərdə mühasirəyə düşür. İlk mühasirəni yarmaq onlara nəsib olsa da, növbəti dəfə mühasirədə şəhidlik zirvəsinə yüksəlirlər. Birinci elə bil ki, Puskuda var salamat olar. İkinci dəfə, ikinci zətdə Puskuda burada şəhid olublar. İş yoldaşlarının danışdığına görə, döyüş yoldaşlarının danışdığına görə bunlara bunkerə girməyə əmri gəlib. 24 nəfər bunkerə giriblər, orada mühasirəyə düşüblər, elə biliblər, reydidir. Deyir, mühasirədə olanda ağır qəlb yaraları alıb, elə həmin anda yerindəcə şəhid olub. 22 gün neytral zonada qalıb, Füzuli istiqamətində döyüşlərdə ağır döyüşlər keçirilib və orada şücaət də göstərib, yəni onun yaralılarla necə şəhidlərin necə daşınmağını, yaralıların necə daşınmağını onun hərbi yoldaşları da təsdiqlədi və o elə bil ki, 8-i saat gün ortada elə bil 11-də, səhərdən sonra, 11-dən sonra o onlar şəhid oldular və orada döyüş, dəfələrlə orada ağır döyüşlər gedib, dəfələrlə ağır döyüşlər getdiyinə baxmayaraq onlar o nəşrlərini götürmək mümkün olmurdu.
29'u. Yine saat 9'un yarısıydı. 9'a kalmışydı. Bize geldiler. Daha doğrusu döş komşumuzda, o da hərbiçidir. Dayısına ona zəng gelip demiştiler ki, bəs Elməddin artık şahid. Elməddin. Ve ondan sonra 29'u, 29'u da gecə saat 2'nin yarısı, artık 30'una geçen geceydi. 2'nin yarısı getirdiler. Bir məktəb onunla fəxr edirdi. İndi bütün Azərbaycan fəxr edir. Elməddin haqqında keçmiş zamanda danışa bilmirəm. Nə qədər onun o fəaliyyətindən danışsınlar, müharibədəki döyüşlərindən bəhs etsinlər, mənim gözümdə hələ də körpədir. Elməddin elə bir şücaət göstərib ki, bugün mənim haqqım onun boynunda deyil, onun haqqı mənim boynumdadır. Bax, bugün mən bir müəllim kimi fəxrlə danışa bilərəm ki, bu dəqiqə 60'a yaxın, bu kiçik qəsəbədə 60'a yaxın şagirdim. Onların yaralanı da var. Hərbi formada ön cəbhədədir. Biz bunların hamısını stent şəklində, xatirələrdə, şəkillərdə yaşadırıq. Allah onlara can sağlığı versin. Vətən yolunda, torpaq yolunda o qanından, canından keçən. Elməddin kimi şəhidlərimizə Allah rəhmət eləsin. İndi onun evində sükunəti pozan yalnız saat əqrəblərinin və övladlarının səsidir. Oktyabrın 8-də Füzuli istiqamətində gedən ağır döyüşlərdə qəhrəmancasına şəhid olan başgizir Elməddin Cəfərov vətən uğrunda Xocavəndin azad olunmasına görə və Cəbrayılın azad olunmasına görə medallarına layiq görülüb. Bəli, Allahdan şəhidimizə rəhmət diləyirik və Xızıdan olan Elməddin Cəfərovla qürur duyduğumuzu söyləmək istəyirik. Əlbəttə ki, ərazi mənim diqqətimi çəkən bəzi məqamlar oldu, xüsusilə də müəlliminin söylədiyi. Dedi ki, hər zaman söylüyorlar ki, müəllimin haqqı olur, amma onun haqqı mənim boynumdadır. Çünki bizim ölkəmizi, ərazilərimizi azad ediblər və həmin ərazilərin həsrəti ilə biz illərlə yaşamışıq və xüsusilə də övladlarını bizə yadigar qoyub gedib Elməddin və biz də elə o övladları göz bəbəyimiz kimi qorumalıyıq və qoruyacağıq da. Ümid edirəm ki, hər zaman da onlara qayğı diqqət göstəriləcək. Bəli, Çinara, çox maraqlı sujet idi. Biz bir daha şəhidimizi andıq və Elməddin kimi şəhidlər sayəsində biz torpaqlarımızı işğaldan azad etdik.